yasalan. İlk önce videonun keyfiyyatına göre üzür istemek istiyordum. Keyfiyyatı biraz yaxşı değil, ışıqlandırma falan, ama buna boş bırakaq. Bugünkü videomuz benim DNT etdiyim test hakkında olacak. Beni Instagram'da follow eden herkes bilir. Ben Instagram'da balaca bir balaca məlumat paylaşmıştım DNT testi nədir. İndi DNT testimi sizinle birlikte göreceğim, bakacağım. DNT testi nədir? Kısa bir məlumat verim. DNT testi demek genetik bir test olur. Hal-hazırda video paylaşacağım. Burada, buralarda çıxacaq. Görəcəksiniz mən testi necə etmişəm. Demək, avqustun axırlarında dedim ki, özümə ad günü hədiyyəsi olaraq DNT test edeyim və öz millətimi dəqiq bilim. Niyə belə bir test etmə qərarına gəldim? Çünki bildiyiniz kimi, təbii ki, Azərbaycanlıyam. Atam anam Azərbaycanlıdır. Azərbaycanlı olmaqlarına baxmayaraq, onlar əslən Ermənistanlıdırlar. Mən Bakıda anadan olmuşam. Onlar Ermənistanda, amma Ermənistanda anadan olmalarına baxmayaraq, onlar erməni deyillər, onlar Azərbaycanlıdırlar və özlərini 100% Azərbaycanlı sanırlar, yəni Oğuz Türk. Başlayaq. Mənim testim gəldi və gecə gəlib, amma mən indi Koçdan yoxladım. Bunu bugün edəcəm yəqin ki, açıb sizə dəqiq göstərəcəm. Gördüyünüz kimi sürətləndirilmiş şəkildə göstərirəm mənə gələn karobkada nə var. Demək, adımı, soyadımı yoxladım ki, dəqiq mənə aid olsun. Sonra bu kitabçanı açıb baxdım ki, orada nə var. Orada online steplər var. Gördüyünüz bu qabın içinə tüpürcək qoyulur və geri göndərmək üçün paket var. Activation eləyirsən online. Və balaca kitabça var. İzah edir, neynəmək lazımdır. Qadın kişi fərqi necədir. Şəkillərlə izahı göstərir. Tüpürcək necə yığılır o qaba. Və bu qədər asan bir şeydir. Bunu göndərəcəm. DNT test haqqında dediyim kimi Instagram'da yazmıştım. DNT test Living DNA adlı hal-hazırda kompüterimi açıram. DNT test 80,000 il qabağa gedib və dəhşətdir bu. 80,000 il qabağa gedib insanın nəslinin başladığı yerdən belə məlumat götürə bilirlər DNK testlə, DNT testlə. Ona görə baxaq, çox heyecanlıyam. Gəlin. I'm so excited. Okay. Açıram. It's here. Okay. De baxaq. Aha, bir order date 31st August. Neyim Bahtiyar ve Aysa. Wow. Okay. Wow. #1.9% demək olar ki #2% near east, yani yaxın şərq. 7.6% Mərkəzi Asiya, 7.4%
Cənubi Asiya. O 3,1% Şərq Asiya. Okey. Şərq Asiyanın faizini göstər. 55,2% İrani. Yəni İranlı Fars. Burada məlumatı verir. Göstərir hansı bölgədir. Demək olar ki, tam İran bir balaca Azərbaycanı keçir. Bir balaca indiki Türkmənistan və bir balaca İraq zonasını əhatə edir. Və göstərir ki, millət olaraq deyir ki, yəni original İranlı kim ki? Fars. Şok. 11,5% Şimalı Türkiyə. Burada Şimal Türkiyəni göstərir. Göstərir ki, Anatolia Türkiyəsi. Dəhşətli. Oh my God. 10,7% Cənubi Türkiyə. Baxaq, onu nə göstərir. Yəni Osman Türkiyəsi sayılır. Yenə də Türkiyə, Türkiyə. 4,4% Kürd. Okay. 3,4% 3,4% Mərkəzi Asiya. Yəni burada indi ölkəni göstərmir, amma əhatə edir, deyim, Qazaxıstanı. Qazaxıstan Kitaya qədər, Çinə qədər Qazaxıstan Çin arasını göstərir. 3,4% 2,8% Qafqaz. Qafqazda da göstərir ki, o 2,8% Adıgey. Adıgey milləti. 1,4% Çeçen. Wow. Okay. Cənubi Asiya. 4,3% az deyil. Sind. Sindi mən bildiyimə görə Hindistana aid olan bir millətdir. Baxaq. Düz dedim. Demək Pakistanın vilayətində yaşayırlar hal-hazırda Sintlər və burada deyilənə görə bu qədim sivilizasiyalardan biri olan bir millətdir. Çox maraqlı. Wow. 3,2% Paştun. 1,7% Şimali Çin. Şimal Çinin şimal tərəfi. 1,4% Mongoliya və Mançuriya. Wow. Wow, just wow. Wow. Heç Azərbaycan adı yoxdur. Ermənistan yoxdur. Gürcüstan yoxdur. Çox maraqlı. Şokdayım. Burada xəritə var. Sizə videonun yəqin sonunda qoyacağım bu screenshotları. Azərbaycan, Ermənistan, Gürcüstan zonasını məndə boş göstərir. Heç ora adiyyətim yoxdur göstərir. Bildiyimizə görə tarix əsasında Azərbaycan xalqı deyərək xalq əvvəllər olmayıb, yəni neçə min illər əvvəl Qafqaz Albanları yaşayıb o indiki Azərbaycan ərazisində. Şokdayım. Qafqaz Albanları yaşayıb, sonra
bildiğimiz kimi Oğuz türküdür Azerbaycanlılar. Yani səhv edirəmsə aşağıda yazın. Ama heç Oğuz türkü yoxdur. Mənə göstərir 55% Fars. Türkiye bir yerdə 22%-ə yaxın Türk. Anatolia və Osman türkü. 4,4% Kürt. Dediyim kimi. Və Asiyanı göstərir. Çox maraqlı. Qeyd eləmək istəyirəm ki, bu cavabların necə olduğuna baxmayaraq, mən yenə də özümü Azərbaycanlı hiss edirəm və fəxr eləyirəm ki, Azərbaycanlıyam və bu heç bir şey dəyişmir. Mən hələ də Azərbaycanlıyam və Azərbaycan deyərək yaşayacağım. Bəzi suallarınız varsa, komentariyalarda yazın. Ətraflı video çəkə bilərim sizin üçün. Burada həddən artıq çox məlumat var. Bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Nəsə sualınız varsa, komentariyalarda yazın aşağıda. Maksimum çalışacağım cavablandırıb. Sağ olun, salamat qalın.